Eşad bəy, Ermənistan prezidenti Armen Sarkisyan qeyd edib ki, Qarabağdakı müharibə hələ bitməyib, yalnız atəşkəs imzalanıb. İndiki məqamda bu bəyanat nəyə xidmət edir və düşünürsünüzmü ki, 10 noyabr bəyanatın şərtlərinin pozulmasına bir cəhddir bu bəyanat? Yalnız Ermənistan prezidenti deyil, Ermənistanın baş naziri də, Ermənistanın siyasi təşkilat rəhbərləri də eyni mövqedədir. Bunlar məcburən 9 noyabr bəyannaməsini imza attılar, sonra 11 yanvar razılaşmasını imzaladılar. Amma köhnə fikirlərində qalıblar. İndi özünə düz Ermənistan prezidentinin elə bir böyük səlahiyyəti yoxdur. Amma hər halda onlar revanşist əhval ruhiyyəni nümayiş etdirirlər. Eşad bəy, təkcə bununla bitmir bəyanatlar. Tez-tez Nikol Paşinyanın da biz bəyanatlarını gördük və Ermənistan artıq seçkiyə hazırlaşır. Seçkilərin nəticələrinin dəyişməsi və yaxud yenə gələn bir hakimiyyətin həmin o bəyanatın pozulmasına cəhdi nə dərəcədə inandırıcıdır? Ermənistan cəmiyyəti faktiki çox çətin şəraitdir. Həddən artıq gərginlik var. Ermənistan siyasi çevrələrində də, siyasi münasibətlərdə də, cəmiyyətin özündə də, erməni diasporasında da çox ciddi gərginlik nümayiş hiss olunur. Bu da ondan bağlıdır ki, Azərbaycan ordusu yavaş-yavaş irəlilədikcə ermənilər bir panik havasına girdilər. Bundan narahatdırlar. Eyni zamanda perspektiv üçün də Ermənistan narahatdır. Çünki Ermənistan ordusu da darmadağın olunub, Ermənistan cəmiyyətinin özü də demoralizə olunub. Belə olan halda seçkiyə gedirlər. Təbii ki, bu seçkidə də bu atmosfer hiss olunur. Seçkilərin nəticəsi necə olacaq? Bilirsiniz, seçkilərdə təqribən 30-a yaxın partiya, blok bunlar iştirak edir. Əsas favorit kimi Paşinyanın komandası görünür. O da əvvəlki dövrlərdə belə idi ki, təqribən 30% onları səs qazanacağı gözlənilirdi. İndi biraz reyting düşüb aşağı, təqribən 26% civarındadır belə. Ona əsas alternativ kimi də Koçaryan göstərilir. Koçaryan Daşnak üstü ilə gelir, digər bir partiya ilə gelir. Ondan da reytingi təqribən 6%-ə qalır. Hələlik belə ilkin görüntü belədir. Digər partiyalar da var ki, bunlar da hadisələr bu və digər şəkildə təsir etməyə çalışırlar. Amma nəticə etibarı ilə kimin hakimiyyətə gəlməsindən asılı olmayaraq, Azərbaycan siyasətini öz istədiyi istiqamətdə qurmalıdır. Yəni, ermənilərin istədiyi kimi yox. Sərt, tələbkar mövqədə durmalıdır, qərarlı olmalıdır, bir addım belə öz mövqəyinə geri çəkilməlidir. Ona görə Ermənistanda hakimiyyətə kimin gəlməsi ikinci dərəcəli məsələdir. Birinci dərəcəli məsələ Azərbaycanın öz istədiyini reallaşdırma arzusu, niyyəti və qərarlılığıdır. Biz bu istiqamətə hərəkət etməliyik. Eşad bəy, Azərbaycan mülki əhalisi tez-tez işğaldan azad olmuş ərazilərdə minəyə düşürlər, həyatlarını itirirlər. Bir neçə gün bundan öncə də iki jurnalist həyatını itirdi və bir icra hakimiyyətinin işçisi həyatını itirdi. Azərbaycan mina xəritələrinin verilməsi üçün Ermənistana hansı yolla təzyiq etməlidir və nə dərəcədə real görsənir Ermənistan mina xəritələrinə Azərbaycan təhvil verilməsi? Bildiyiniz kimi Ermənistan mina xəritələrini Azərbaycana verir. Azərbaycan istəsə də, tələb eləsə də, vasitəçilərdən də bunu istəsə, yenə də Ermənistan xəritəni vermir, verməyəcək. Yəni biz bunu dəqiq bilək ki, ermənilər verməyəcək. Bir var özümüzü aldadaq ki, ermənilər xəritə verəcək, bunlara qarşı da davranmaq lazım deyil. Ermənilər onu verməyəcək. Deməli, belə olan halda Azərbaycan siyasəti düzgün qurmalıdır. Yəni, ermənilər heç bir güzəşdə getmir, biz də güzəşdə getməməliyik. Çox maraqlı təkliflər səslənir. O təkliflərdən biri odur ki, Azərbaycanın əsir tutduğu erməniləri həmin o minalanmış ərazilərdə buralara aparmaq lazımdır. Bir təklif bundan bağlıdır. İkinci təklif bundan bağlıdır ki, heç bir güzəşdə olmur. Azərbaycan öz əzəli dədə-baba torpağından rəsmi iddia etməlidir. Azərbaycan Zəngəzurun ona məxsus olduğunu bəyan etməlidir və bu istiqamətdə irəliləməlidir. Azərbaycan nəinki Zəngəzur dəhlizini açmalıdır. Azərbaycan öz dədə-baba torpağını tutmalıdır. Ermənilərə müqavimət göstərmək gücü yoxdur. İndi mən həmişə deyirəm, biz addım-addım irəliləməliyik. Biz addım-addım irəliləyəndə, biz öz dədə-baba torpaqlarımızı işğaldan azad edəndə, ermənilər onda yalvarıb o minalanmış ərzənin xəritəsini verəcək. Bir. İkinci də, elə yerlər var ki, heç onların bəlkə də əllərində elə xəritə yoxdur. Ermənilər harada gəlib mina basırlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin və bizim jurnalist qardaşlarımız onlar da şəhid olur. Mülki insanlarımız bunlar da şəhid olurlar və ermənilər təbii ki, bunun bədəlini ödəməlidir. Sərhədi keçən kim varsa heç bir əsirdən söhbət edə bilməz. Sərhədi bəri keçən kim varsa dərhal yerinə məhv edilməlidir. Dərhal yerinə məhv edilməlidir. Əks halda ermənilər
özləri üçün PKK-çılar kimi bir oğru yolla gəlib yola bir mina bastıracaqlar. Sonra kiməsə şikayət edəcəklər bunları əsir götürənlər. Buna görə sərt davranmalı. Biz erməniləri təzyiq altında saxlamalıyıq. Xoçaryanın bir mövqeyinə rast gəldim. Deyir ki, 4 ay ərzində Ermənistandan təqribən 80 min erməni köç edib gedib. Çox böyük rəqəm. Hələ bu qış vaxtıydı, deməli, yaz vaxtıydı. İndi yay vaxtı gəlib, ermənilər yenə köçü davam edəcək. O halda ermənilər buradan uzaqlaşacaq ki, biz onları təzyiq altında saxlayaq. Xan kəndinin özündə də deyildiyi kimi təqribən 30 min erməni var. Ermənilər əgər burada gün güzəran pis olacaqsa çıxıb gedəcəklər. Yox, ermənilərə bir güzəşdə gedək, loyal yanaşaq, onlar burada öz təxribatlarını davam etdirəcəklər. Erməniləri qətiyyən Xan kəndinə buraxmaq olmaz. Qarajin gəlib, niyə gedir Qarajin? Bizim Allah şükür, deməli, o Qarabağın dağlıq səsinə Şuşaya filana getmədi və yaxud aparmadı, bilmirəm nədir. Amma Qarajin gəlir oldu. Digər bu erməni keşikləri əlində silah tutsan da başda olmaq şərti ilə Kəlbəcərə gedir Alban kilsəsini bunlar ziyarət edir. Kim buraxır onları, niyə buraxırlar? Bu məsələdə biz qərarlı olmalıyıq və bu əlimizə də bir fürsət düşdü. Orada şəhid verdik biz. Kim ona təminat verir ki, o minaları, ora həmin o başı çalmalı erməni keşikləri bastırmamışdır. Və yaxud da başqası olsun. Ona görə bu tip məsələlərdə Ermənistanla münasibət məsələsində, erməni təxribatçılarla münasibət məsələsində sərt olmalıyıq. Eşad Bey, Azərbaycanın xarici siyasətində də vəziyyət bir qədər qarışıqdır. Bildiyiniz kimi, Gürcüstanda Azərbaycanlılarla, Svanlılarla Azərbaycanlılar arasında insident yaşanır, hücumlar olur. Azərbaycan tərəfi nə etməlidir? Sizə bir şey deyim ki, biz Gürcüstana lazım olan artıq dəstək vermişik. Və Gürcülər də bizdən asılı vəziyyətdədir. Elə fikirləşməyin ki, fürsət düşən kimi onlar da biz arxadan durmayacaqlar. Bu Svanlar deyilən bu təbəqə, bu toplum, bunlar dağda yaşamış bir qədər çobut bir toplumdur və bunların da Azərbaycana münasibəti çox pisdir. Azərbaycanlara münasibəti, eləcə başqasına olsun, üstdən aşağıya yekə xana baxış var və orada mənim informasiyama görə xeyir dərəcədə erməni barmağı var. Azərbaycan hökuməti dünyanın harasında olmasından asılı olmayaraq hər bir Azərbaycanlı hüquqlarını müdafiə eləməli. Ona dəstək verməli. Gürcüstanda olan soydaşlarımız Aydın Marsdan gəlmir ki, onlar da bizim bir hissəmizdir. Ona görə Azərbaycan hökumətinin onlara dəstəyi mütləq dəstək hiss olunmalıdır, açıq hiss olunmalıdır və Azərbaycan Xarici İşlər Nazirliyi də qorxan mövqədə olmamalıdır. Yadınıza gəlirsə, bir dəfə bu bir kilsə var, deyil mi, sərhəd yanı. Orada bir məsələ olmuşdur. Keşikçi dağ. Hə, o Keşikçi dağda, orada deməli, gücü gəlib Azərbaycan əsgərinə, Azərbaycan gizirinə deyək ki, bir şiddə vurmuşdur. Və bizimkilər də silah qaldırmır, heç nə ki, bizə deyiblər, heç nə vermir. Qəti ilə şey yoxdur. Sizin gücü olsun, Svan olsun, Ermən olsun, bizə əl qaldıran dərhal cavab verilməli. Və bu bölgənin lider dövlət də bizi, aparıcı dövlət də bizi, o bir şeylər bizdən asılı vəziyyətdədir. Bu Svan hansı cəsarətlə gəlib Azərbaycanın orada mağazasını dağıdır, sonra bunları barışdırırlar. Hansı var, bu nə barışdırma söhbəti yox. Barışdıra bilərsiniz, amma o təxribat törədən adam, o cinayət əməlini törədən adam dərhal cəzalanmalıdır. Və Svanlar da görməlidir, Gürcülər də görməlidir, orada yaşayan ermənilər də görməlidir və bizim Azərbaycanlar da görməlidir ki, deyək ki, bizə hücum edən kim olursa olsun, bu dərhal cəzalanır. Yəni, qeyd etmək olarmı ki, Ceyhun Bayramovun və yaxud diasporla iş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradovun fəaliyyəti kifayət qədər deyil? Əlbəttə, bu məsələdə kifayət qədər hiss olunmaq. Daha sərt davranış olmalıydı, daha bəyanatlar verilməlidir, dərhal gedilməliydi, oraya yerində araşdırılmalıydı, hamı da görməlidir, biz öz vətəndaşlarımızla maraqlanmaq. Və bu müharibədə nə qədər borçlardan çıxmış bizim soydaşlarımız hələ ki, onlara şəhid oldu. Necə, o şəhid olanda olar, amma onları müdafiə edəndə olmaz. Eşad Bey, ilk onda bir məsələdə toxunmaq istəyirəm. Azərbaycan Müdafiə Naziri Zakir Həsənov, ümumiyyətlə Müdafiə Nazirliyinin strukturu cəmiyyəti bir qədər informasiya blokadasını saxlayır, rəsmi məlumatlar verməkdə gecikir, bəzən heç rəsmi məlumatlar da vermir. Nəyin nəticəsidir və cəmiyyət nə etməlidir? Bizim ümumiyyətlə dövlət orqanları informasiya sahəsində ləngişdirilir. Yadınıza gəlir, müharibə dövründə də Türkiyə kanallarına biz informasiyaları götürürdük. Bizim Azərbaycan televiziyaları ləngiyirdi, informasiya vermirdi. Eləcə dairəli strukturlarımız olsun, o cümlədən də müdafiə naziri olsun. Müharibə dövründə bir xeyir dərəcədə fəallıq hiss olunurdu, informasiyalar verilirdi. Amma indi yenə köhnə qayda davam edir. İnformasiyalar olmadığı üçün cəmiyyətdə bir çaşqınlıq olur. Bəzi siyasi təşkilat rəhbərləri müəyyən bəyanatlar verilir. Adamlar ilə vaxt olur, yanılır. Amma onlarda da günah yoxdur. Günah olur ki, informasiya vermir.
İnformasiya olsa veya da jurnalistler olsa informasiya verir. Bakırsan ki informasiya düzgün değil. Onlar da günah yok. Ona göre Müdafiye Nazirliği hesap edelim ki bu Türkiye numarasını öğrenmelidir. Türkiye'deki Genelkurmay Başkanlığı derhal informasiyalar verir. Hem cemiyeti, medyanın, herkesi, siyasi camiyenin informasiyayla temin edilir. Bizim Müdafiye Nazirliği de bu sayede informasiyayla işleme sahasında öğrenmelidir. Ve ben de iradları kabul ederim ki düzgün iradlarım.